İyunun 17-sində əsir və yetkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının iclası keçirilib. Əvvəlcə tədbir iştirakçıları mərkəzin foyesində dövlət komissiyası tərəfindən müxtəlif dillərdə nəşr edilmiş əyani vəsaitlərlə tanış olub, 1-ci Qarabağ münaqişəsinin nəticəsində itkin düşmüş Azərbaycan vətəndaşlarının foto şəkillərindən ibarət sərgiyə baxıblar. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının sədri Əli Nağıyev, komissiyanın Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə təsdiq olunmuş yeni tərkibdə ilk iclasını açıq elan etdikdən sonra vətən uğrunda canlarından keçmiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Son illərdə Dövlət Komissiyası tərəfindən görülən işlər barədə danışan sədr Əli Nağıyev, 1-ci Qarabağ müharibəsində İtkin düşen 3890 nəfər Azərbaycan vətəndaşı barədə məlumatların Ermənistan tərəfindən beynəlxalq humanitar hüquq normalarının ziddinə olaraq bugünə kimi təqdim olunmadığını, onların sırasından yalnız 100-dən artıq itkin düşmüş şəxsə aid olması ehtimal olunan meyit qalıqlarının təhvil verildiyini və hazırda yeniləşdirmə prosesinin aparıldığını vurğulayıb. Eyni zamanda bildirilib ki, vətən müharibəsi başa çatdıqdan sonra 12 nəfər hərbçimizin yaralanaraq əsir düşdüyü məlum olub və beynəlxalq təşkilatların vasitəçiliyi ilə onlar qısa vaxtda vətənə qaytarılıblar. 6 hərbçimizin isə talihi bu vaxtadək qeyri-müəyyən olaraq qalıb. Humanizm prinsiplərinin daim rəhbər tutan Azərbaycan Respublikası isə əldə olunmuş tarixi qələbədən sonra düşmən tapdağından azad olunmuş torpaqlarda tapılmış 1713 Ermənistan hərbi qulluqçusunun qalıqlarını və müxtəlif vaxtlarda saxlanılmış 159 nəfər erməni əsiri qarşı tərəfə qaytarılıb. Komissiya sədri Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin tapşırığına uyğun olaraq itkin vətəndaşlarımızın axtarışı üzrə intensiv və təxirəsalınmaz tədbirlərin bundan sonra da davamlı və operativ şəkildə həyata keçiriləcəyini, bu istiqamətdə mövcud beynəlxalq əməkdaşlığın daha da genişləndiriləcəyini qeyd edib. Eyni zamanda Yaxın Şərqdə baş vermiş silahlı münaqişələr zamanı qeyri-qanuni silahlı birləşmələrin tərkibində döyüşlərdə iştirak etmiş şəxslərin İraq və Suriyada saxlanılan ailə üzvlərinin, xüsusən də qadın və uşaqların repatriasiyası və reabilitasiyası ilə bağlı müvafiq tədbirlərin görüldüyü və hazırki vaxta dək hər iki ölkədən birlikdə mərhələli şəkildə 366 nəfərin repatriasiya edildiyi nəzərə çatdırılıb. Sonra Dövlət Komissiyasının katibi, İşçi qrupunun rəhbəri İsmail Axundov çıxış edərək, Əli Nağıyevin rəhbərliyi altında son illərdə Dövlət Komissiyası tərəfindən əsir və itkin götürülmüş şəxslərlə əlaqədar həyata keçirilmiş önəmli tədbirlər barədə geniş məlumat vermiş, qurumun fəaliyyətinin keyfiyyətcə yeni mərhələyə qədəm qoyduğunu, bu sahə üzrə mütəbər beynəlxalq təşkilatlarla sıx əməkdaşlıq münasibətlərinin qurulduğunu vurğulayıb, həmçinin meyit qalıqlarının axtarışı zamanı yeni texnologiyaların uğurlu tətbiqindən danışıb. Natiq bildirib ki, bugünə dək Ermənistan tərəfindən təhvil verilən, o cümlədən işğaldan azad olunmuş ərazilərdə aşkar edilən və ölkə ərazisindəki naməlum şəhid məzarlıqlarında dəfn edilən meyit qalıqları üzrə ümumilikdə 282 məhkəmə molekulyar genetik ekspertizası təyin olunub. Tədbirdə həmçinin Xarici İşlər Nazirliyinin Konsulluq İdarəsinin rəisi Emil Səfərov, İraq və Suriyada saxlanılan Azərbaycan vətəndaşlarının repatriasiyası ilə bağlı məruzə edib, bu sahədə görülmüş və gələcəkdə görüləcək işlər barədə ətraflı məlumat verib. Daha sonra Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan Respublikasındakı nümayəndəliyinin başçısı xanım Aryan Bauer, Dövlət Komissiyasının üzvləri, Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti İsa Həbibbəyli, hərbi prokuror Xanlar Vəliyev, Xarici İşlər Nazirinin müavini Xələf Xələfov, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi sədrinin müavini Sədaqət Qəhrəmanova, Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurasının sədri Azay Quliyev çıxış edərək, çalışdıqları sahələr üzrə gündəlikdə duran məsələlər ətrafında geniş fikir mübadiləsi aparıblar. Qeyd olunub ki, 1-ci Qarabağ müharibəsi zamanı Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən həm Ermənistan ərazisində, həm də işğal edilmiş ərazilərdə saxlanılan 54 nəfər Azərbaycan Respublikası vətəndaşına baş çəkib. Onlardan 17 nəfərinin meyidi sonradan Azərbaycana təhvil verilib,
33 nəfərin öldüyü bildirilsə də, meyitləri qaytarılmayıb. 4 nəfərin isə sonrakı tarihi barədə ümumiyyətlə məlumat verilməyib. İclasın yekununda Dövlət Komissiyasının sədri Əli Nağıyev qarşıda duran mühüm vəzifələr barədə ətraflı bəhs edib, əsir girov götürülmüş, itkin düşmüş vətəndaşlarımızın taleyinə aydınlıq gətirilməsi yönümündə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin beynəlxalq arenada həyata keçirdiyi fəaliyyətin xüsusilə təqdirə layiq olduğunu vurğulayıb. Dövlət Komissiyasına həvalə olunmuş məsələlərin və tapşırıqların yerinə yetirilməsi istiqamətində bundan sonra da bütün qüvvə və vasitələrin səfərbər olunacağına diqqətə çatdırıb. Gülşən Əkbərova, Hümbət Məmmədov, Fərid Bağırov, Azərtaç.